Salam Zahir Bey. Həmişə biz sizi izləyirik. Həmişə səni çox istəyirəm. Belişimizi izləyirəm. Bu qarlı soyuq havada Qobanın Xaltan kəndinə. Qobalı yox. İşıqlarımızda yoxdur. Gəh olur, gəh olmur. Aha, sizin belişinizi izləyirik. Sizin belişinizə baxırıq. Allah uzun ömürlü bizi sizin belişinizi mənim balam. Allah kürür olsun sizə. Sizi ilə mən təxil edirəm. Çox xoşuma gəl. Qobanın Xaltan kəndinə. Bütün bizi izləyənlərə hamısına salam söyləyirəm. Allah canınızı sağ olasın, zahar bala. Bu soğuk havada, qarlı havada girib sizin verilişinizi izləyirəm mən.